Döyüşdən əvvəl çəkilən bu video həm də sonuncu görüntüləridir Mirtalı Bağazadənin. Vətən üçün doğulduğu son sözlərindən biri də hər şey vətən üçün oldu. Hər şey vətən üçün. İlk baxışdan şəhid Xudayara da bənzərliyi var. Gözləri çox oxşuyur. Gözlər də qəlbin aynasıdır. Xudayar kimi onun da qəlbi vətən sevgisi ilə dolu idi. Özü ilə bərabər böyütmüşdü bu sevgini. Gəldi könüllü müharibəyə yazılıb getməyə. Orada o ədliyyədə xidmət elədiyinə görə onu bıraxmadılar. Dedilər, sonraki mərhələlərdə bıraxacaqlar. Amma burada hərbiçilərimizlə yararları döyüş bölgəsindən gətirib balnisiyələrdə xidmət edirdilər. O 44 günlük müharibədən sonra o qədər belə həsrətin çəkmişdim. Dedikində də yoxum, mən 100% yazılmalıyım, hərbiyə getməliyim. Mən özümü orada gördüm. Şəhid Mirtalı Bağazadə 1994-cü ildə Mingəçevir şəhərində dünyaya göz açmışdı. Amma Beyləqanın 2-ci Aşıqlı kəndində boya başa çatıb. İlk təhsilini də burada alıb. Anasının ağır xəstəliyi ilə əlaqədar bibisinin himayəsində böyüyüb. Yaxşı, ağıllı, mərd oğlanıydı. Ürək vətənlə döyünürdü həmişə. İstəyirdi ki, məsələn, vətənlə xidmət eləyə də vətəni yolunda olaq. Yerin Türkiyəyə gələndə getmə, mamam qurbanda, belə olar, deyir, yuxay mama və biz getməyək, kim gelsə, biz sizi qorumaq üçün gedərik. Mirtalı Bağazadə ordu sıralarına yazılmamışdan əvvəl yüksək məvacibli işdə çalışıb. Bütün işlərinin qaydasında olmasına baxmayaraq, bundan imtina edərək, müddətdən artıq həqiqi hərbi qulluqçu kimi xidmətə başlayır. Komando təlimlərini keçir. Laçından başlayıb hərbiçi fəaliyyətinə. İl yarım idi vətənin keşiyində dayanırdı. Bu il, sentyabrın 12-sindən 13-ünə keçən gecə, vətən yolunda canını fəda edir. Ermənistan Hərbi Birləşmələrinin Azərbaycan dövlət sərhəddində törətdiyi geniş miqyaslı təxribatın qarşısını silahdaşları ilə bir yerdə alarkən düşmən snayperinə tuş gələrək şəhid olur. Öz arzusuydu, neçə dəfə də bu söhbət evdə olmuşdu. Demişdi ki, bir dəfə mənim acığım tutdu, dedi ki, güldüm, mənim boynum uzaqları dedi də. Mən bilsəm ki, mən şəhid olanda sən pis olarsan, ağlayarsan mənim üçün. Allah maruz qəsb verə, gələm gözümlə görüm. Valla mən səni həqiqətən dindirmərəm. Torpaq əgər uğrunda ölən varsa vətəndir. Sən bu vətən uğrunda şəhadətə yüksəldin. Arzuna çatdın. Qisasınız isə yerdə qalmadı. Şəhid Mirtalı Bağazadə, rahat uyu. Vətən əmin əllərdədir. Elnur Ələkbərov, Fərid Fəyyazoğlu, Əntiqə Fərəcova, ASTV Xəbər.